Sumqayıt Dövlət Dram Teatrında Cəsarətin Sultanı filminin təqdimatı keçirilib. Film Əfqanistan və Qarabağ müharibəsi iştirakçısı Cəbrayıl rayonunun Cocuq Mərcanı kəndinin düşməndən azad edilməsində böyük rol oynamış ehtiyatda olan polkovnik leytenant Sultan Bəndəliyevə həsr edilib. Filmin prodüseri Şahin Məmmədov, eləcə də filmin yaradıcı heyəti Cocuq Mərcanının bərpası ərəfəsində bu filmin təqdimatının ruh yüksəkliyi yaradacağını bildiriblər. Digər çıxış edənlər də filmin gənclərdə vətənpərvərlik ruhunu daha da yüksəldilməsinə təkan verəcəyini qeyd edib. Mən bir ayağımı itirdim. 3 güllə yarası aldım. O biri ayağımdan da çox sağlı mina qəlpəsi aldım. Buna baxmayaraq 85 gün müalicədən sonra məni heç kim saxlaya bilmədi. Mən qayıtdım. Onun özü o döyüşçülərə elə bir ruh yaratdı ki, Hadrut'a gəlir bizi gəlib çıxdı.